Arif'in şekli gelsin ekrana. Şirinov Arif Ruslanoğlu. 9 iyun 2023. yılda Bakı şehrinde itkin düşmüştür. Gelsin nenesi. 17 yaşına kadar gördüğünüz neçə gün defirdə gözyaşı tökən nənə saxlayıbdır. Və bugün də xəbəri nənəyə verək. Ən fədakar qadın, ən gözəl qadın, nəvələrini balaları kimi sevən, saçını onların yolunda ağardan gözəl nənə. Şirinov Arif Ruslanoğlu şəkli yığışdırılsın ekran. Çünki anasının yanına gedib bugün və gözün aydın olsun. Can, gəlmə çox. Başına dönərəm, başına dönərəm. Can. Seni kurban olarak, seni kurban olarak. Öyle deme. Öyle deme. Gelme, onsuz da seni yola salacağım. Esas oldu ki o ananın yanında. Buradadır, yanında getirmişim getir. Seni. Ayhane, aa! Burada şöyle, çölde. Gel, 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 derhal, gel, derhal. Ay Allah. Ay Allah, ay Allah, ay Allah. Buradadır, he? Yaxş, bir de neneye kömek eyle, Ramal kömek eyle. Şirinov Arif buradadır. Gelsin. Şirinov Arif. 17 yaşlı Arif. Seni öldüreceğim. Boğazına ne olur sen? Ha? Ne? Nakovka. Senin nakovkan. Gel görüm. Sen niye belirledin? Sen nene yazıktı öyle bala. Buna kolkan teze vurdurmuşsun. Ha? Seni böyle işe götürmezler. Sen oğlum olmaz böyle şeyler. Benim balam. Nene sen o boyda eziyet çekir. Nene o boyda yolunuzda senin başıma dönün bala. Ben neçə gündür buradan barbar bağırıram. O kadar korkurdum ki, senin başına bir iş gelir. Eşidəndə ki, ananın kapısına getmisən, ben buna sevindim bala. Kimin yanına kaçmıştın? Vallahi Ürayındaydım ben. Geldim Bakıya 20 yanvara. Aha. Orada iş tapdım. O görüntüləri ver efirə. Gəldim bura Bakıya 20 yanvara. Gəldim orada işlədim. Orada sonra getdim axşam yine 3-ün 40-ünə ev tapdım orada gündəliyə qalmağa. Aha. Qaldım orada da işlədim. İşləyib pulunu verirdin ora. Ha, yox, elə vermirdim. Gündəlik 3 manat, 4 manat idi. Evim kirası. Ondan sonra qaldım orada işlədim. Sonra heç nə... Gördün ki, axtarılırsan. Ay, sənə qurban olun. Gərək bu yaz. O ayağını çəkib gələ gələ. O ayağını ki, çəkərək gəlirdi. Elə bil ki, hər dəfə gələndə o əlindəki çəlik mənim bu yürəyimə girirdi. Hə? Hı? Yəni, qaldım orada, sonra xəbərim çıxdı ki, sən axtarırlar, nə? Xoş gedən bilmirsən sənin. Her tarafta gelirsen bir, bəs evden kaçmak isteyenler beni bak böyle bakın mene kaçmayın. Evden kaçmak isteyenler, ağlınıza başka fikirler gelirse bilin ki valideynleriniz bu verilişe gelecek ve biz de sizi tapıp çıkaracağız orada. Ve hususuyla da az yaşlı uşaqları
evində saxlayanlar. Bilin ki, cəzanız çox ağırdır. Yazıq deyilmi o insanlar? Zəng eləyin, deyin ki, buradadır. Peşmansan mı elədiyin? Sən işləyirdinsə, bəs buna kolka nə idi? Valla, uşaqlar gördüm bir şey edirdi, ona görə nakokan vurdum. Və sən işdən vaxt tapıb o uşaqlarla da vaxt keçirdin? Ad günü idi, ona görə. Kimin ad günü idi? Tanış uşaq var ona. Düzgün yollara git oğlum. Səni pis vərdişlərə, pis yollara çəkərlər bala. Küçələrdə həyat yoxdur. Küçələrdə həyat yoxdur. Daha 40 il, 50 il ki küçələr də deyil. İndi valideynlər övladlarını qorumaq üçün bilmir neyiniz. Yazıqdır o nənəm. Bu elə həmişə belə baxır. Dəyişilib, hə? Sən ki, xəbər deyə bilməsən ki, ver o, uşaqlar nə şey eləsən də, sən də o şey eləyəsən də, azad, rahat, hə? Bir nakolka da vurduranda, ay bala, bir normal bir nakolka vuraydı. O nədir? Elə bir cırmaqdır. Xoş gəlin xanım, indiyənə qədər onun bir nar üçün yəsəm, bir səfimi bu 17 ildə heç nə görməmişim. Mən nəsə bir durğunluq görürəm, burada. Bəli, uşaq sanki dəyişilib. Bəli, dəyişilib. Uşaq çox dəyişilib. Nə dinir, nə danışır, nə söylüyür, heç nə, heç nə, heç nə. Nənəvə xəbərlə seydün deyəcək. Yox, məncə sən birinci növbədə anacan, onun analizlərini verirsin. Bir baxaq görək bu uşağın analizləri verilsin. Bəli, bəli, təsir altındadır. Tək qalırdın o evdə yox? Bəli. Dostların kim idi? Bir dənə iş yollaşım var idi, o idi. Hanı o iş yollaşının adı nədir? Nizat. Nə işlə məşğul? O da məndən işləyirəm o qədər. Onunla bərabər nə? Yox, 3 manatlıq evdə tək qalmırlar. Ya orada Allah bir 20 nəfər olub yəni. Yox, yox, hanım, tək qalırdım. Yaxşı sən olub 3 manatlıq evdə tək. Sən gecədə elə yoxlayır gör tək qalırdım, yoxsa kimdənsə qalırdım mən? Yalan danışan uşaq deyil. Ay bala, 3 manatlıq evdə tək qalmırlar. Nəysə, biz sənə kömək eləyəcəyik. Başına dönərəm, xoş gedəm xanım. İstəyirsən, yəni biz sənə kömək eləyək. İstəyirəm, nəysə. Aydındır. Bunu bizim uşaq əməkdaşlarımız həll eləsin. Və nömrə 1 psixologiya mərkəzinə də, Könül xanım, orada gedə bilərsin. Orada da kömək eləyəcəksin. Yoxlansın. Oldu. Nənəni incitmə. Küçələrdə həyat yoxdur. Dost yoxdur. Dost sənin ailəndir. Nənəndir, atandır, bacındır. Hətta bəzən onlar belə deyil. Özün, dost özün, özün sən. Özünü qoru. Pisliklərdən uzaq dur. Pis vərdişlərdən uzaq dur. Onlar anlıq həzlərdir, bala. Anladın nə dedim? Sən başa düşürsən də mən nə deyirəm. Onlar anlıq həzlərdir. Amma bütün həyatını məhv edəndir. Həyatını qaranlığa bürüyəndir. Səni quyuya salandır ki, o quyudan çıxartmaq mümkün deyil. Yazıqdır valideynlər. Onların əməklərini heç eləmir. Git bala, git nənənə kömək elə, sənə kömək eləyəcək biz. Yox, yox, durun siz, durun. Əlbəttə psixologa ehtiyacı var. Analizləri verilməlidir və o uşağın psixologa ehtiyacı var. Çox ciddi şəkildə. Xanım, mən görürəm onun vəziyyəti. Nə dinirdi, nə danışırdı, nə söylənirdi, heç nə, dərdini. Amma bu axşam deyir nənə, göz yaşlarına dözə bilmədim, deyir. Da indi bilmirəm kimin təsir altındadır, nə tərdi mən onu belə bilmərəm. Nə də yalan deyə bilmərəm ki, bu kimisə təsir altındadır. Elə bir cənə şükür edirəm ki, salamat gələ çıxdı, şükür edirəm. Yox, ona şükür etməyin hələ. Sənə qurban. Ona hələ şükür etmə. Hələ bilmək olmaz, salamat gəlib. Hələ sizə bilinmir, bəla mı gəlib, yoxsa nə gəlib. Allah sizə kömək olsun. Hələ bilmək olmaz, salamat. Kömək edəcəyik. Allah köməyinə çatsın. Biz onun
kömək eləyəcəm. Allah sənə razı olsun. Biz sənə hər cür kömək edəcəm. Başına... Yetər ki, sən mənə razısan, mən sənə o kömək eləyim. Bəli. Əli ayağı salamat olmaq o demək deyil, salamatdır. Uşaqda gərginlik var. Nənənin göz yaşlarını görüb, ananın qapısına gedirsən. Yax, nədir onun günahı? Nədir o yazıq qadının?